Hörmətli izləyicilər, videonu izləyib şərh yazmağı və kanalımıza abunə olmağı unutmayın. Əvvəlcədən təşəkkürümüzü bildiririk. Allah sizə can sağlığı versin. Bir ata kimi siz 1-ci Qarabağ müharibəsinin iştirakçısınız, döyüşmüsünüz. Və bu qələbədə əlbəttə ilk növbədə sizlərin də payı var və dövlətimiz də ona görə sizi, bu xidmətinizi dəyərləndirib. Bax, belə bir yaşayış evində sizə təmənnasız olaraq verib Allah dövlətimizi qorusun. Malış müəllim, nəvəz inşallah qorxmaz balamız hərbi xidmətə gedir. Bir baba kimi xeyir-dua verərsiniz. Ondan da yüksək sağ salamat durur, sağ salamat da qalırsın. Yaxşı yol deyirəm çocuklar. Yaxşı uğurlar ol. Sağ ol. Əmsi, sən nə deyərsən? Mən nə deyəm Allah? Mənim qardaşım şaxlandı Mahir. İki dövlət, bir millət iştirak sorğusu yox. Hərsi qarab döyüşlərində iştirak edərək sağlamı yox. İki dövlət, yüklə olub şəhsə yəmər qorxusu yox. Kürəyin sülkümdür, qardaş Azərbaycan. Gələrsə yəndək döyüşlərə iştirak etməyən qayıdır. Mahir bizim başımızın tacı bilir. Bütün Qarabağ veteranının hamısı. Onun övladı, qardaşım oğlu, qorxmaz. Əskəri yola salırım. İnşallah da sağ salamat getsin. Vətən qarşısında öz borcunu yerinə yetirib gəlsin. İnşallah onu qurban kəsək. İnşallah gəlsin, toyun eləyək inşallah. Bundan da yüksək səviyyədə. Ona ancaq möhkəm can sağlığı və yaxşı sədası, xoş torağı gəlsin inşallah. Allah qorxmaz balanız, sizə can sağlığı versin. Allah o adı sizə verənə də can sağlığı versin. Necə deyərlər, bir qəhrəman adı qoyulub da, qorxmaz. Və bir veteran oğlusan, qəhrəman oğlusan, həmişə bunu yadından saxla və fəxr eləməli bir atam var, babam var, dayım var, vətənpərvər. Allah sizə işıqlı yol qismət eləsin. Sağ get, salamat gəl. Mən də qorxmaz balamız sizə Azərbaycanın milli qəhrəmanı gənclərə arasında vətənpərvərlik günövrəsini qoyan Mübariz İbrahimovun adını yaşadan bir cəmiyyətin bütün üzvləri adından sizə can sağlığı diləyirəm. Sağ get, salamat gəl və atıla, babuğa, valideynlər və layiqli bir övladsan və elə də davam edir. Allah sizə can sağlığı. Sağ olun, var olun. Dilimizdə bir şuar var, yaşa Azərbaycan, yaşa Azərbaycan. Seni dünya tanıdı bir başa Azərbaycan, yaşa Azərbaycan. Bizə vermiş elə işkəncə zülüm, 30 ildə itirib ətrini xarı bülbülüm. Budu məqsəd və mal, ya Qarabağ ya da ölüm. Bir dənə gülləsin atmır boşa Azərbaycan, yaşa Azərbaycan. Dilimizdə bir şuar var, yaşa Azərbaycan, yaşa Azərbaycan. Çəkilişdə göstərdiyi təşkilati dəstəyə görə
Milli qəhrəman mübariz İbrahimovun adını yaşadan mübarizlər cəmiyyətinin təsisçisi Əbülfət Şahmarova, təsisçinin müavini Sədrəddin Əliyevə təşəkkürümüzü bildiririk. Montaj Rəşad Xaliqov, səsləndirdi Anar Əhmədov.